Mənim şikayətim Azərbaycan Respublikası prokuroru yanında korrupsiya idarəsində İsmail Əli Nağıyevdir. Mənim Bakı şəhəri Əhməd Cavadoğlu işləyirsə bu mülkü, hansı ki milyonlara qiyməti olan mülkü qeyri-qanuni zəbt edir. Dəfələrlə müraciət eləmişəm, mənə vaxt verir ki, verərəm, lakin qardaşım Əhməd mənə hələ qorxuyam ki, sənə obyekt verməyəcək. Mən bu Respublika prokurorluğuna da müraciət eləmişəm, cavab gəlir ki, araşdırılır. Heç bir araşdırılma aparmır. Hətta mənim bu işimlə məşğul olan bir jurnalist nömrəsiz maşınla oğurlanıb, onda olan məni var idi, məndən aldığı müsabiqə əlindən alınır və gecə yarısı yola buraxılır, bu barədə də şikayət alınır. Bundan əlavə bir jurnalist, mənim bu işimlə maraqlanan, bu işimi işıqlandıran insan bilinməyən səbəblər üzərindən rəhmətə gedib. Hətta bir nəfər Vahid adlı Əli Nağıyev, Vahid mülkümüz bir yerdə görüşmüşük. Bu Vahidin də müəmmalı ölümündən də necə şübhələnirəm. Ona görə də mən tələb edirəm ki, Əli Nağıyev mənim mülkümü versin. Yaxın günlərdə bu məndən vaxt istəmişdi. Əgər yaxın günlərdə mülkümün haqqını ödəməzsə, mən presi konferensiyə keçirəcəm. Mən prezidentə müraciət edəcəm. İndiyə kimi kiməsə müraciət eləmişsin, hansı bir təşkilatı bunlar var? Respublika prokurorluğuna mənim sənədlər sizin yanınızdadır. Dəfələrlə şikayət eləmişəm. Cənab prezidentə teleqram vurmuşam, məktub yazmışam. Qardaşım Əhməd deyib ki, onsuz da prezidentə qoymayacaq, deyilə çatır şikayət. Əlavə mənim mülkümü pulum Yasin adlı bir adamdan bütün telefon nömrələrdə məndə bir qardaşımın özünü xəbər göndərib ki, mülkün halallığını alacam, amma qardaşım Əhməd deyib verir.